Salam edeceğim. Zahmet olmasa yaklaşardınız. Nerman polisine polis katını düştüm. Tecrübesi polis katı yetsin bize. Mesli ilişki hükümetine boyunca imkanatını edinmeler. Ben ilişki hükümetine müraziyetini alakadan. Sizin evladınız bizim gerizlerimizdir. İstahş edildi arkadaşlar. Tehberi seviyesinde Musa Çorumlu ve Afetik Katı müeyyen edildik. Sağ olsun onlar da bizi dinledi bir vatandaş olarak. Sizin çölden yemeğe biz təmin edelim. Bildim. Siz başta olmaqla ilk önce yetki hükümetin Abbas Oxanlıdır minnettarım. Ona zəhm orada Oxanlıdır ki, mən içimden de olsa, mən ne olursa olsun, xəstə uşaqda onu mən yemeğe təmin etməliyim. Yani biz sizə önce özür istəyirik ki, sizi bu çətin iş rejimində, yəni gərgin iş rejimində mani olduqda, ama istəməzdik bir olsun. Sadəcə uşağın yemeği bitdiyinə görə, o da xəstə uşaq olduğuna görə sizə müraciət etmək məcburiyyətində qaldıq. Hanım biz polis əməkdaşı olarak bu bizim vəzifə borcumuzdur. Əslində insanlığınızdır. Biz bu günkü gün bu vəzifə borcumuzu rayizə yerinə qoyuruq. Rəhbərimiz dərhal bu məsələyə işdən çıxarıb. Bilərdiniz bir reaksiyonu göstəriş verir. Bəs biz rəhbərin göstərişəsini dərhal bunu icra edir. Xahiş edirəm bu yeməyi təqdim edin. Çıxart qalıb. İstəyirsiniz uşağa da gəlir. Siz keçin, sizə də qalıb. Buyurun. Sizler de geçebilirsiniz, zahmet olmasın. Sağ olun, sağ olun. Uşağı da görebilirsiniz. Teşekkür ederiz size. Allah şefa versin. O uşak bizim geleceğimizdi.